Hörmətli İqtisadi Forum izləyiciləri, gününüz aydın. Bugünkü söhbətimiz Azərbaycan bank sektorundakı vəziyyətə həsr ediləcək. Mən həmişə kimi söhbətə başlamazdan əvvəl həm söhbətimizi sizə təqdim etmək istərdim. Qarşımda Samir müəllim Əliyev əyləşib. Samir müəllim maliyyə və bank sektoru üzrə Azərbaycanda tanınmış ekspertlərdəndir. Samir müəllim, xoş gəlmişsiniz. Bugünkü dəyərli masaya ümid edirəm ki, bugünkü söhbətimiz də həmişə kimi maraqlı olacaq. Hörmətli tamaşaçılar, öncə qeyd etdiyim kimi, bugünkü söhbətimiz bank sektoruna həsr ediləcək və nələri burada mən öncə qeyd etmək istərdim. Situasiya o qədər də yaxşı deyil. Son 2 ildə Azərbaycan bank sistemində müəyyən səviyyədə böhran yaşanır. Yəni, biz onu müşahidə edirik ki, bankların sayı azalır, onların deyək ki, aktivlərində müəyyən dəyişikliklər var, kredit vermək çətinləşib. Yəni, bir sıra həm struktur baxımdan, həm institusional baxımdan dəyişikliklər müşahidə olunur. Vəziyyət elə də yaxşı deyil, açığını desək. Və bank sektorundakı problemlər təbii ki, bütün iqtisadiyyata öz təsirini göstərməkdədir. Samir müəllim, ümumiyyətlə necə qiymətləndirərdiniz bugünkü vəziyyəti? Buyurun. Sadiq müəllim, siz düzgün vurguladınız. Doğrudan da bank sektoru bugün heç də özünün belə deyək, yaxşı dövrünü yaşamır. Biz bilirik ki, bank sektoru ölkə iqtisadiyyatının qan damar sistemi təşkil edir. Ona görə də orqanizmdə hansı bir problem ortaya çıxanda bu ilk növbədə özünü bu bank sektorunda özünü göstərir. Yəni, böhran başlayanda gözlənirdi ki, bu ilk zərbəni bank sektoruna vuracaq. Xüsusilə də iki devalvasiyanın baş verməsi ona gətirib çıxardı ki, bankların kapitalının çox böyük bir hissəsi zədələndi. Aktivləri pisləşdi, toksik aktivlər ortaya çıxdı. Yəni, hansı ki, kreditlər verib, onu geri ala bilmir və ala bilməyəndə onun aktivləri təbii ki, pisləşir. Bankların sayı azaldıldı, filiallar azaldırmağa başladı, yəni bağlandı, birləşdirildi. Yəni, bugün banklar... İşçilər ixtisar. Bəli, işçilər ixtisar olundu. Yəni, banklar, belə deyək, bunun adını xərcləri optimallaşdırmaq qoysaq, xərcləri optimallaşdırmaq siyasətini həyata keçirməyə başlayıb və bunun da yolu həm siz dediyiniz kimi ixtisar, həm bankların filialların sayının azaldılması, maaşların hətta azaldılması. Yəni, bu tipli addımlarla xərcləri müəyyən qədər azaltmağa çalışırlar. Ancaq əgər gəlirdə artım yoxdursa, xərclərin azaldılması bir o qədər də effekt verməyəcək. Gəlirdə niyə artmır? Ona görə artmır ki, kredit qoyuluşu, hansı ki, Azərbaycan banklarının gəlirlərinin əsasını təşkil edir. Bank aktivlərinin təxminən 65-70% qədər məhz kreditləşmə hesabına formalaşır. Kredit qoyuluşu azalıb, yəni son 4 ay ərzində yəni kifayət qədər azalma var. 21,7 milyard olursa əgər 2015-ci ilin sonu, indi gəlib düşüb 18,7. Yəni 3 milyard təxminən azalma var. Kredit qoyuluşun azalması təbii ki, bankların gəlirlərinin azalmasına gətirib çıxarır qeyd etdiyimiz kimi. Həm də problem bankların verdiyi kreditləri geri almaqla bağlıdır və təsadüfi deyir ki, yəni ki, toxunacaq bu məsələkdə problemi kreditlərin həcmi artır. Digər tərəfdən bankların əmanət əməliyyatlarında, əmanət bazarında problemlər var. Problemlər özünü də göstərir ki, bank əmanətlər dollarlaşıb. Yəni, ümumiyyətlə, bank sektorunda bugün dollarlaşma özünün ən pik həddinə çatıbdır. Yəni, MDB ölkələri arasında Azərbaycanda dollarlaşma səviyyəsi ən yüksək olan ölkədir. Necə faiz? 80%-dən çoxdur əmanətlər üzrə, kreditlər üzrə 60%-dən çoxdur. Bankların bugün əlində böyük həcmdə dollar qalıb. Yəni, əhali hansı ki, vaxtı ilə 30% xarici valyutada idi əmanətlər, 70% manatda idi. Bu nisbət dəyişibdir dollar, xarici valyutanın hesabına. Yəni, xarici valyuta dedikdə biz təbii ki, dollardan danışırıq. Çünki Azərbaycanda xarici valyuta qismində 4% təxminən avronun payına düşür. Yerdə qalan ancaq dollardır. Ona görə xarici valyuta deyəndə biz dollar. Bu dollarları yığıbdır banklar əlində. Yığıb deyəndə yəqin öhdəlik.
emanetler, emanetlerin sahipleri tarafından manattan xarici valyutaya, esasen dollara çevrilir. Dolar çevrilibdi, konvertasiya edilibdi. Ve ahali de düz eləyib. Bəli, bəli. Yəni burada əhali özünü qoruma addımları atıbdı. Hətta manatla olan əmanətləri vaxtından əvvəl çıxardıb, cərməni ödəyərək belə riskə gedibdi və risk də özünü doğrultdu. Çünki 2015-ci ildə 2 dəfə devalvasiya oldu və manat nəticədə 2 dəfəyə qədər öz dəyərini itirdi. İndi bankların əlində böyük həcmdə dollar var və bu dollar nəzər alsaq ki, həm xarici ötəriklər, xarici bankların cəlb edilən dollardır, həm də əhalidən cəlb edilən əmanət şəklində dollardır. Bu dollarların az bir hissəsini kredi şəklində yönəldə biliblər, hətta yönəldikləri pulu da geri almaqda çətinlik çəkirlər. Və bugün banklarla da dollar qalıb və bu dolları sabah faizlə qaytarmalıdırlar. Yəni, nəzər alsaq ki, 2015-ci ildə qoyulan dollar əmanətləri əsasən 10-12% olub. Yüksək, doğrudan yüksək olub. İndi son 4-5 ayda kütləvi şəkildə banklarda əmanətlərin faizi aşağı düşməyə başladı. Söhbət təbii ki, dollar əmanətlərinin gedir. İndi 10-12% banklar qaytarmalıdır. Qaytarmaq üçün də gərək kreditləri alsın. Kreditlərin alınmasına bağlı problemlər var. Ona görə də kreditlər üzrə borçlar. Bəli, yəni kreditlər üzrə borçların alınmasına bağlı problemlər var. Əhali yəni 2 milyarddan çox, 2.6 milyard təxminən əhalinin payına düşür ki, bu dollar kreditləridir. Və bu kreditlərin də geri qaytarmasına bağlı problem olduğuna görə banklar bugün çox çətin duruma düşüb. Hətta bir bankımız nümunəsində gördük ki, onu idarə etməyə götürdü hökumət, palata. Bir ay möhlət verildi, bir aydan sonra yəni məlum oldu ki, yenə problem həllini tapıb, daha bir ay uzadıldı. Yəni bir neçə bank var ki, o bankların vəziyyəti doğrudan da çətindir. Yəni bugün bankların kapitallaşmasına çox böyük ehtiyac var. Çünki xatırlayırsınızsa, Mərkəzi Bank bankların məzmun kapitalını 50 milyona artırmışdı. Yəni, bəlkə də bu addım Mərkəzi Bankın atdığı addım, hansı ki böhrana görə atılmamışdı. Sırf böhrandan qabaq atdı. Böhrandan qabaq, yəni onda hələ gözlənilmir ki, belə böhran olacaq. Və bu addım da aydın idi nəyə görə atılmışdı. Onu görə atılmışdı ki, bu 2008 dünya böhranından sonra Bazel 3 prinsipi ortaya çıxdı və o Bazel 3 prinsipinin də əsas qayəsini bankların kapitalına dair şərtlərin ağırlaşdırılması təşkil edirdi. Və Mərkəzi Bank da bunu əsas götürərək, həm də bankların sayının azaldılmasını əsas götürərək, çünki bankların sayı o vaxtı bizdə haradasa 45 bank var idi, bu addım atıldı ki, bankların sayı azaldılsın. Düzdür, banklar tələbi yerinə yetirdi, heç bir bank bağlanmadı, 4 bank. Siz deyirsiniz, tələbi yerinə yetirdi, amma digər tərəfdən bəzi məlumatlar var ki, bugünün özündə, yəni Komersiya Bank, 37 Komersiya Bankından bir qismi bugünə qədər o 50 milyonu təmin eləyə bilməyib. Sizdə belə məlumat var mı? Məlumat ona ibarətdir ki, 43 bank bu böhrandan əvvəl, böhranın ilk illəri 43 bankın 4 bank var idi ki, bunlar tələbi yerinə yetirə bilməmişlər. Həmin zamanda düşdü 2014-cü ilin sonuna, artıq böhranın əlamətləri olan dövrə. Həmin bu 4 bankın ikisi xarici ölkələrin filialı idi. Bank Milli İran, Pakistan Milli Bankı və digər iki bank. Təbii ki, Mərkəzi Bank həmin dövrdə sərt addım atmadı. Ola bilsin, böhran ərəfəsi biraz panik yaratmamaq üçün 4 bankı yəni fəaliyyətini davam etdirməsinə icazə verdi. Sonradan 2015-ci ilin əvvəli fevral ayında devalvasiya baş verdi. Bu devalvasiya bankların kapitalını çox böyük zərbə vurdu. Ona gətirib çıxartdı ki, bankların kapitalı 50 milyonluq həddən də aşağı düşdü. Yəni elə həddə düşdü ki, artıq həmin dövrdə əgər Mərkəzi Bank öz qaydalarına riayət etməli olsaydı, ən azı bankların 20-30% bağlanmalı idi. Yəni o dərəcədə banklar böyük bir zərbə aldı. Dalınca ikinci devalvasiya, bu ikinci devalvasiya daha da vəziyyəti ağırlaşdırdı. Yəni mən düşünürəm ki, bugün bankların, yəni elə banklar var ki, hətta onların kapitalı nəinki 50 milyondan aşağıdır, onların kapitalı mənfidir. Yəni mənfi 100 milyon bugün kapitalında problem yaranıb. Və onlardan biri də bayaq qeyd etdiyimiz kimi idarəçiliyi üzərinə götürən bankdır. Bu banklar var. Nəzarət palatası. Bəli, nəzarət palatası tərəfindən. Yəni banklar var ki, onların bəli bu əməliyyətlər, amma görünür palata bundan sonra əsas
yəni diqqət ayıracaq sayırdan biri də bankların kartalının artırılması və yaxud da ki, təmizlənməsi, gücləndirilməsi olacaq. Samir müəllim, palatanın adını çəkdiniz. Amma sanki palata bir tərəfdən var, amma digər tərəfdən nəsə fəaliyyəti də elə bir görünmür. Misal üçün, bu yaxında Mərkəzi Bank depozit hərraca keçirdi. Yəni, düzdür, Mərkəzi Bankın belə bir hüququ var. Amma Nəzarət Palatasının buna münasibəti, yəni Nəzarət Palatasının bugünə kimi web səhifəsi yoxdur. Nə ilə əlaqəlidir bu? Palatanın funksiyası daha çox nəzarət, tənzimləmə funksiyasıdır. Mərkəzi Bank isə əvvəlki olduğu kimi pul kredit siyasətini həyata keçirir. Əslində palata bir qədər, yəni mexanizm yaxşı mexanizm olsa da, amma palatanın yaradılması çətin dövrə düşdü. Elə bir dövrə düşdü ki, palata artıq işə başlayanda çox ağır bir durumla rastlaşdı. Yəni bu durum da ondan ibarət idi ki, bankların vəziyyəti çox ağırdı və Mərkəzi Bankın vaxtı ilə qoyduğu normativ tələblərə cavab vermir bankların əksəriyyəti. Yəni palata onu əsas götürsə, bankları bağlamalıdır. Ancaq bağlaya bilmir. Yəni ona görə ki, belə deyək, ən azı bizdə bir 6 bank bağlandı, hansı ki, kiçik belə deyək, depozit bazasına, əmanət bazasına malik idi. Hətta bu 6 kiçik bankın bağlanması ona gətirib çıxartdı ki, əmanətlərin sortalanması fondunun vəsaitləri bitdi. Və bundan sonra hansısa bir bankın bağlanması ona gətirib çıxarası idi ki, bu əmanətlərin geri qaytarılması problem yarada bilərdi. Məcbur olub dövlətdən borc almalı idi. Ona görə bu məsələ dayandırıldı. Baxmayaraq ki, bir neçə bank var idi ki, onların bağlanması nəzərdə tutulurdu. Məsələn, bank standartla bağlı müzakirə gedir. Bank standart bugün əgər bağlansa, onun idarə edilməsi verilirdi palata qeyd etdiyimiz kimi. Əgər o bağlansa, nəzərə alaq ki, bank standart Azərbaycanda əmanətlərin həcminə görə ikinci ən böyük bankdır Azərbaycanda. Əgər o bağlansa, onun əmanətlərin qaytarılması üçün dövlət bir neçə 100 milyon pul tələb olunur. Yəni, bu məlumatlar tam açıqlanma, amma köhnə illəri istisna edəsək, 600-700 milyon manat təşkil edir bank standartın depoziti. Burada nəzərə alsaq ki, o depozitlərin bir hissəsi, əksər hissəsi dollara çevrilibdir, onun manat ifadəsində bu rəqəm daha da artar. Bu baxımdan palata bir müddət bankların bağlanması işini dayandırdı. 3 illik yəni 100% sığorta sistemi tətbiq edildi. İndi əgər hansı bank bağlanarsa, bu bankların əmanətini dövlət verməli olacaqdır, bank əmanətlərin sığortalanması fondunun timsalında. İndi palata gələndən əsas addımları gözlənildiyi kimi sərtləşdirmə addımları oldu. Yəni, bayaq qeyd etdiyimiz kimi çox çətin durumda gəldi. Yəni, palata hansı addımları atdı? İlk addım ona ibarət oldu ki, xarici valyutada verilən kreditlər bir ay müddətində dayandırıldı. Daha sonra bu məhdudlaşdırıldı. Sonra pensiyaçılara kreditlərin verilməsi dayandırıldı. Yəni bu tipli indi də palata bayaq qeyd etdiyimiz kimi bankların kapitalın artırılması məsələsini yəni gündəmə gətirib. Burada bir qanunvericilik baxımından da bir problem var. Qanunvericilik baxımından problem ibarətdir ki, palata bu gün palatanın qərarlarının bu gün hüquqi qüvvəsi bu gün sual altındadır. Ona görə ki, normativ hüquq aktları haqqında qanuna görə nəzərə alsaq ki, publik hüquqi şəxslər dövlət orqanı hesab edilmir və orada ancaq Mərkəzi Bankın qərarları normativ təyinatlı, normativ xarakterli aktlar sırasına daxildir. Orada palatanın yəni nə təşkilat olaraq adı yoxdur, nə də dövlət orqanına aid olmadığına görə belə çıxır ki, palatanın qərarları bugün hüquqi belə deyək, əsası yoxdur. Palata hələ ki çox qəribə bir vəziyyət. Bəli, yəni palata hələ ki tövsiyə xarakterli qərarlar verir, tövsiyə xarakterli. Banklar yəni elə təsadüf deyir ki, siz deyirsiniz palatanın belə deyək, web səhifəsi yoxdur. Təbii ki, web səhifə yəqin ki, işlənmə üzərindədir. Amma bu web səhifə olduqdan sonra palatanın qərarları artıq bu web səhifədə öz əksini tapmalıdır. Amma bayaq dediyimiz kimi, normativ hüquq aktları haqqında qanunla ziddiyyət təşkil etdiyinə görə, yəni palatanın hüququ qərarların hüquqi statusu bugün sual altında olduğuna görə onun da yerləşdirilməsi artıq belə sual altına düşür. O baxımdan palata çox çətin durumdadır və ən əsası müəyyən məqamlar var ki, o məqamlarda palata
qərarlar verəndə Mərkəzi Bankdan razılaşdırılmalıdır. Yəni, Mərkəzi Bank, baxın, statistik məlumatlara çıxılıbdır. Artıq aprel ayı çıxıb sonuncu məlumat. Amma palata fəaliyyətə başlayıb, belə deyək ki, mart ayından axırından başlayaraq apreldən tam fəaliyyətə başlayıb. Mən düşünürəm ki, növbəti dövrlərdə bu məlumatların açıqlanması sırf palatanın üzərinə düşməlidir. Çünki bayaq qeyd etdiyim kimi palata həm bir sıra normativlər var ki, o normativləri palata müəyyən edilir, hesabatları palata banklardan alır. Yəni əvvəl Mərkəzi Bank alırsa, indi palata alır. Deməli, bu məlumatlar palataya gəlirsə, pul kredit siyasətinə dair o ümumi makroiqtisadi məlumatlar istisna olmaqla bank sektoruna bağlı məlumatlar düşünürəm ki, palata tərəfindən dərc edilərək təqdim edilməlidir. Görünür, bu məsələ hələ ki, Mərkəzi Bankın üzərinə düşür və ümid etmək olar ki, gələcəkdə palata... Mərkəzi Bankın üzərinə ona görə düşür ki, palatanın qərarlarının sanki hüquqi bir əsası hələ ki yoxdur. Yoxdur, bəli. Ona görə yəqin, elədir? Mən də elə düşünürəm. Yəni, bəlkə də nə qədər çəkəcək? Düşünürəm ki, burada yəni qanunvericiliyə görə 6 ay müddətində yəni qərar palata yaranıb. Əgər fevralda qərar verilibsə, martdan başlayıbsa, yəni təxminən belə çıxır ki, sentyabr, oktyabr ayında palatanın qərarları hüquq qüvvəyəmdir. Yəni qanunvericiliyə nəzər alsaq ki, normativ hüquq aktlarının qanunun konstitusiya qanunudur və orada dəyişikliklə bağlı müddət nəzərdə tutulub ki, 6 aydan tez dəyişiklik edilə bilməz. Bu baxımdan görünür bu hüquqi nüanslar gələcəkdə bu tipli addımlar atılanda nəzərə alınacaqdır. Hər bir halda palatanın bugün fəaliyyətinə bu hüquqi prosedurların çətinlik yaratması məncə bir qədər problem yaradır. Yəni bank sektorunun xilas edilməsi ilə bağlı qərarları ləngidir. Amma hər bir halda gözlənilən o idi ki, palata Mərkəzi Bankla müqayisədə banklara münasibətdə daha sərt qərarlar qəbul ediləcək. Bununla bağlı sizin ötən verilişdə də bu məsələyə biz toxunduq və artıq bu öz təsirini, yəni bu gözləntilər özünü doğrulur. Palatanın qərarlarına ya da tövsiyələrinə gəldikdə, tövsiyələrdən biri də o idi ki, bir ay ərzində xarici valyutada kreditlər dayandırılsın. Elədir mi? İndi necədir vəziyyət? Yəqin izləyicilərimiz üçün maraqlı olur. Kredit qoyuluşu ümumən götürəndə azalıbdır və azalmanın əsas səbəbləri də məhz bu palatanın bir ay müddətində, hansı ki bu aprel ayı çoxdan çıxıb. Bəli, bir ay çoxdan çıxıb. Yəni bizim əlimizdə axırıncı aprel ayının statistik məlumatı olduğuna görə və aprel ayında da əhəmiyyətli dərəcədə azalma olduğuna görə. Yəni bu statistikada yəqin bizim tamaşaçılar, yəqin izləyicilərimiz üçün maraqlı olar ki, bu statistika Mərkəzi Bankın web səhifəsində yerləşdirilən məlumat. Bəli, rəsmi məlumatlardır. Yəni təsəvvür edin ki, mart ayında 19-16 milyard olubsa, apreldə bu düşüb 18-17 milyard. Yəni 1 milyarda qədər təxminən, 1 milyarda qədər harasa 800 milyon. Kredit qoyuluşları azalıb. Azalıb 800 milyon. Mən düşünürəm ki, özü azalma, Sabit müəllim, əsasən xarici valyutada olan kreditlərin hesabına olub, əsasən. Bunun da səbəbi, bayaq qeyd etdiyimiz kimi, istehlak kreditlərinin azalması olubdur. İstehlak kreditlərini də bir ay müddətində palata saxlamışdı. İndi necədir? İndi vəziyyət belədir ki, palata bu qadağanı götürüb və məhdud formada kredit verilməsinə icazə verib. Bu məhdudiyyət nədən ibarətdir? Məhdudiyyət ibarətdir ki, gəliri... İcazə verib, biraz bəlkə düzgün termin deyil, bəlkə etiraz etmir. Çünki əgər palatanın bugün qərarlarının hüquqi qüvvəsi yoxdursa, və palata yalnız tövsiyə verə bilər və tövsiyəsi də yəqin əgər o tövsiyə idisə ki, xarici valyutada kreditlər verilməsin. İndi demək o götürülürsə, sadəcə olaraq etiraz etmir də, belə deyək. Bəli, yəni bu tövsiyə, təbii ki, banklar palatanın tövsiyələrini yerinə yetirir. Yəni, demək olar, etiraz yoxdur, hətta bu qanunedici qərarlar olmasa da belə. Və bugün bərpa olunubdur, bərpa da ondan ibarətdir ki, istisna hallar var ki, həmin hallarda insanlar kredi götürə bilərlər xarici valyutada. Birinci, əgər şəxsin, hər hansı bir müştərinin kredi götürdüyü bankda xarici valyutada əmanəti varsa, bu bir nüansdır. İkinci nüans ondan bağlıdır ki, əgər müştərinin aylıq qazancı xarici valyutaya bağlıdırsa, yəni xarici valyutadan
asılıdırsa. Məsəl üçün, beynəlxalq təşkilatlarda xarici səfirliklərdə işləyən insanlar manatla maaş alsa belə, onların maaşı xarici valyutaya, ya dollara və yaxud da ki, avroya bağlıdır. Bu demək ki, sabah devalvasiya olarsa, bu halda onların maaşında itki olmayacaq. Bu o deməkdir ki, faktiki olaraq kreditləri götürən insanların, yəni potensial olaraq böyük qismi demək olar ki, bu gün də xarici valyutada kredit ala bilməyəcəklər. Elədir? Mən sizinlə razıyam tamamilə. Azərbaycanda yəni ödəniş vasitəsi manatdır. Və xarici təşkilatlar istisna olmaqla, bəzi xarici təşkilatlar istisna olmaqla yerdə qalanların hamısı, yəni bu muzlu insanların, muzlu işçilərin bəlkə də 90%-dən çoxu milli valyutada kredit alır. Milli valyutada maaş alır. Bu deməkdir ki, həmin insanların xarici valyutada belə deyək, kredit götürmə imkanları məhdudlaşır. Sadəcə burada bir istisna var. İstisna ondan ibarətdir ki, nəzər alsaq ki, əksər əhalinin bugün bankda əmanəti var və həmin əmanətlər də 80, bugünkü məlumata görə 82%-ə yaxındır, xarici valyutadadır. Bu əmanət imkan verir ki, həmin şəxs xarici valyutada müraciət edib kredit götürsün. Amma təbii ki, az bir insan var ki, o əmanət rola kreditə müraciət etsin. Bu baxımdan istehlak kreditləri bugün 38%-dir ümumi kredit qoyuluşunda, çox yüksək faizdir və onu deyim ki, sizə Mərkəzi Bank hətta uzun müddət istehlak kreditlərin payının azaldılması istiqamətində bir sıra addımlar atırdı vaxtilə, bir 2-3 il bundan qabaq. Bu çox da öz effektini vermirdi hətta. Yəni bugün sanki bu qərarla bu problem həllini, problem aradan qalxır. Əslində mən sizə deyim ki, xarici valyutada verilən kreditlərin verilməsi məhdudiyyət, mən bu addımı dəstəkləyirəm. Nəyə görə? Bununla bağlı biz təklifimiz də vermişdik. Ancaq burada problem bu addımın çox gec atılması idi. Bu addım 2014-cü ilin sonları, bu böhran dövrünün başlayan ərəfədə bu addım atılsaydı, bu halda banklar belə deyək ki, kreditləri dollarlaşdırmaq imkanı olmazdı bankların. Bu addım çox gec atıldı. İki devalvasiya. Bugün pis vəziyyətə düşən o xarici valyutada borç götürənlər o sayda olmazdı. Olmaz, bəlkə biraz az olurdu. Bugün 2.6 milyard manat var ki, xarici valyutadadır. İstehlak kreditlərinə söhbət gedir. Mən hələ biznes kreditlərini kənara qoyuram. Bir də bir nüansı bayaq unutdum. Nüansı ilə ibarətdir ki, ipoteka krediti xarici valyutada verilə bilməz. Yəni məhdudiyyətdən biri də budur. Bizdə onsuz da dövlət ipoteka proqramı manatla verilməsi nəzərə tuturdu. Amma bəzi özəl ipoteka proqramları var idi ki, bunlar xarici valyutada verilirdi və bunlar bundan sonra yəqin ki, manatdır. Bu düzgün addımdır. Yəni ümumiyyətlə ipotekanın yəni xarici valyutada olması düzgün deyil. Bu çünki ipoteka biz bilirik ki, sosial xarakterli bir kreditlərdir. Bir sıra ölkələrdə var. Yəni MDB ölkələrində məsələn Rusiya daxil olmaqla Belarus, Qazaxıstan, Qırğızstan analoji addımları bu böhran dövründə atdı. Bu baxımdan mən bu məhdudiyyətləri yəni qəbul edirəm, anlayıram, amma bizdə qeyd etdiyiniz kimi bir qədər sərt formada həm də ki bir qədər çox gecikmiş şəkildə bu qərarlar verildi. Təşəkkür edirəm. Samir müəllim, bu mən istəyərdim ki, biraz da Mərkəzi Bankın son əməliyyatını müzakirə eləyək. Yəni depozit hərarəti keçirilib. Hansı məqsəd daşıyır? Nəticələr necə oldu? Buyurun. Biz bilirik ki, Mərkəzi Bank yəni pul kredit siyasətini həyata keçirmək üçün, yəni öz monetar siyasətini həyata keçirmək üçün bir sıra alətlərdən istifadə edir. Yəni bunlardan biri çox dərəcəsi yəni artırmaqdır, yəni dəyişməkdir, iqtisadi aktivliyi artırmaq üçün, bankları kreditin təmin etmək üçün. Digəri valyut hərarəti bizdə keçirilir. Bunun hesabına manatın məzənnəsini tənzimləyir və digər mexanizm də hansı ki Azərbaycanda ilk dəfə olaraq bu addım atıldı. Rusiyada, yəni digər bizə qonşu ölkələrdə bu addımlar yəni uzun müddətli tətbiq edilir. Belə bir addım atdı, yəni valyut hərarəti keçirildi. İlkin olaraq 150 milyon manat pul çıxarıldı. Yəni Mərkəzi Bank elan etdi ki, mən 150 milyon manat götürürəm depozit bir ay müddətinə. Yəni təxminən 6.5%-ə yaxın faizdir. Faizlə 6.5%. Bəli, bəli. Niyə belə yüksək faiz? Nəzərə alsaq söhbət ondan gedir ki, Mərkəzi Bank bu depozitləri bu 6, yəni 10.5%
bu dövlət vəsaitindən veriləcək də, belə yüksək faiz. Çünki bizdə, indi biz deyirik, kredit faizləri çox yüksəkdir, 30%, 35%. Amma aylıq 6%, bu illik gəlir çıxır 72%-ə. Özü də ki, bu dövlət hesabına. Burada, yəni bir məsələn qeyd edim ki, Sad müəllim, burada illik 6.5%-dən gedir söhbət. Həm illik 6.5%-dən. Hə. İllik 6.5%-dir və məsələn ibarətdir ki, manatladır bu. Yəni nəzərə alsaq ki, əmanət bazarında bizdə 15-16%-dir manatlı olan əmanətlər. Hətta bu faizlə də əmanət qoymağa insanlar risk eləmir. Bu gün Maliyyə Nazirliyinin istiqrazları bugün 10%-in yüksəkdir, hətta 12-13%, hətta 15%-ə gəlib çatırdı. Yəni bunun müqabilində mən düşünürəm ki, Mərkəzi Bankın təklif etdiyi bu faiz o qədər də yüksək deyil və nəzərə alaq ki, uçot dərəcəsi mərkəzləşmiş kreditlər verilir, 7%-dir, yəni ondan da aşağıdır. Sadəcə olaraq burada mən düşünürəm ki, iki məqam var ki, bu belə deyək, depozit hərracı ona xidmət edir. Birincisi, pul kütləsinin bazardan yığılması, manat kütləsinin əlavə olaraq. Çünki bazardan deyəndə banklardan. Bəli, banklardan. Çünki bu bazara bir şeydir, bəli, təzik. Təzikdir. Diqqət yetirək, may ayında pul kütləsi, manatla olan pul kütləsi təxminən bir 13-14% artdı may ayında. Yəni bunu bəlkə də ona görə eləyirlər ki, sabahları dollar satışında bankların manat kütləsi biraz az olsun ki, nəzərinə saxlamaq mümkün olsun da, elədim. Yəni əslində onu ora yönətmək istəyirdim bizim fikrimizi. 13-14% pul kütləsi artdı may ayında və bu öz onu da gətirib göstərdi ki, valyut hərracında iştirak edən bankların sayı artdı. Tutaq ki, mart, aprel ayında iştirak edən bankların sayı bəlkə də 10, 12, 13, hətta 2-3 bank olursa, artıq may ayında 20-dən çoxdur. 24-25 bank iştirak edir. Bu hamısı nəyin nəticəsidir? Bir, pul kütləsinin artırılması, bayaq dedik, may ayında 13-14% artıb. İki, Mərkəz Bank banklara kredit verir, daxili kreditlər verir, subordinasiya və digər kreditlər verir ki, banklar müəyyən qədər likvidlik olsun. Və bu pul manatın artması gətirdi, sonra dollara tələbatı deməli artırdı. Digər tərəfdən, yəni izləyəndə biz gördük ki, valyut hərracında Mərkəzi Bank özü də iştirak edirdi. Məsələn, 50 milyon çıxarırdı neft fondu, onun 20-30 yəni dövr olaraq dəyişirdi, onu bank alırdı. Yerdə qalanını Mərkəzi Bank məcburov alırdı ki, manat çox da möhkəmlənməsin. Mərkəzi Bankın indi bu xarici valyutada ehtiyatları? 4 milyarddan bir qədər çoxdur. Son 2 ayda artım var. Belə əməliyyatlar nəticəsi? Belə əməliyyatlar. Yəni, baxsaq biz, demək olar ki, martdan bəri Mərkəzi Bank satış həyata keçirməyib. Dollar satış həyata keçirməyib. Əksinə, aprel-may ayında dollar alışı həyata keçirir. İndi dollar alışı yaxşıdır bir tərəfdən ki, Mərkəzi Bankın valyut ehtiyatı artır. Amma digər tərəfdən dövriyə manat kütləsi buraxır. Və manat kütləsi buraxanda bu dollara tələbatı artır. Və o buraxılmış manat kütləsini məhdudlaşdırmaq üçün Mərkəzi Bank başqa bir alətindən istifadə edir. Bu da ki, depozit. Həmin o pulu götürür və deyir ki, bir... Bu götürür, məcburi götürə bilməz də. Demək, bu 6% cəlb edicidir. Bəli, cəlb edicidir. Banklar cəlb edicidir. Bəli, ona görə cəlb edicidir ki, bayaq dediyimiz ikinci məsələ artıq ortaya çıxır ki, ikinci məqsədə banklara likvidlik verməkdir. Çünki Mərkəzi Bankın depozitləri birincisi risk yoxdur, 0% risk. Yəni vətəndaşa ola bilsin, müştəriyə verir kredit, onun geri qayıtma ehtimalı bugün sual altına düşür. Amma Mərkəzi Bankda o risk yoxdur, 0 riskdir. İkincisi, qısa müddətlidir. Yəni kreditləşmədə qısa müddət bəlkə də 6 aydır. Ondan tez kreditləşmə yoxdur. 1 il insanlar və yaxud da ki, biznes kreditləri 4 il, 5 il daha çox müddətdir. Amma Mərkəzi Bankda bu 1 aylıqdır. 1 aylıqdır və banka lazım ki, 1 ay müddətinə şərt olaraq deyirəm, 10 milyonluq depozit qoyur, 1 aya 50 min manat qazanır və heç bir risk olmadan. Sadəcə olaraq burada bu mənfi tərəfi nə ola bilər? Yəni sual ola bilər ki, bunun banka xeyri var, bəs kreditləşməyə, çünki bank nəyə görə o pulunu, əlindəki pulu iqtisadiyyətə yönəltmir, gətirib yönəldir Mərkəzi Bankı. Çox qəribədir. Bir tərəfdən sahibkarlar şikayətlənir ki, kredit ala bilmirlər. Bəli. Elədim?
hətta o ağır şərtlərlə 6% illik yox. İllik 30%, 35%. Manatla ümumiyyətlə mümkün. Yox. Digər tərəfdən bank, mərkəzi banka 6% illiklə satır. Bu nə deməkdir? Əslində... Başa düşmək olmur. Bəli, əslində bu addımın negativ tərəfləri var. Bəli, razıyam sizinlə. Yaxşı vurguladınız. Çünki nədir negativ tərəfi? Bir tərəfdən... Məntiqi görünmür də. Bankın siyasəti, əgər o könüllü depoziti satırsa illik 6%-lə və bu zaman qapısında sahibkarlar var ki, 30% illiklə onun o manatını almaq istəyər, başa düşmək olmur. Bəlkə burada Mərkəzi Bank, bilmirəm, hansısa banklarla məcburi olaraq onları, necə deyim, bu sövq edir ki, hə, bu şərtlərlə mənə satmalısan, qutardı getdi. Ola bilər mi belə? Düzü mən düşünmürəm ki, burada məcburiyyət var. Ona görə ki, bizim bank mütəxəssislərlə söhbətimizdə də müəyyən bir müşahidələrimiz onu göstərdi ki, banklar çox maraqlıdır bu depozit ərazini iştirak eləməkdə. Səbəb də sadədir. Səbəb də odur ki, bir risk yoxdur, sıfır risk, iki, qısa müddətlidir. Halbuki qeyd etdiyimiz kimi, sahibkara versəydi bunu yəqin ki, bir həm uzun müddətə verməli idi, həm də ki, pulun geri qayıtması bugün sual altına düşürdü. Onun üçün acil bir işçi olmalıdır ki, bu kreditin verilməsinə məşğul olsun, onun maaşı var. Bu baxımdan... İş arasında da ki, inflyasiya da var, düzdür mü? İnflyasiya onsuz da manatın dəyərini öldürür. Bu ildə gözlənilənə görə, proqnozlara görə, inflyasiya iki rəqəmli olacaq. Yəni 6%-dən yox, 6%-dən azı iki dəfə çox. Burada məntiq, sanırım əlim, o depoziti satan bankların siyasi aşkardır mı yoxsa? Çox təəssüf ki, bizdə bu sahədə... Kim o şəhərdə? Bəli, əlbəttə, biz həmişə bu məsələni qabardırıq. Əvvəl mərkəzləşmiş kreditləri verəndə də bizə maraqlı idi ki, bunu hansı banklar alır? Aydın ki, 3-4 bank var ki, sistem əhəmiyyətli, əsasən bunlar alır. Misal üçün, Vayot ərazi keçirilir, yazılır ki, 24 bank iştirak elədi, aldı, amma biz bu bankların siyasını əldə edə bilmirik. İndi depozit ərazi qeyd etdiniz siz, burada da hansı banklar nə qədər aldı, məlumat yox. Yəni, bunlar sırf konfidensial saxlanılır, məlumatlar açıqlanmır. Ola bilər bu, belə deyək, vəsait, bankın vəsaiti olduğuna görə komersiya xarakterlidir. Çünki burada bank öz vəsaitini mərkəzi banka yerləşdirir. Amma mərkəzi bankın verdiyi pul banklara, bu artıq açıqlanmalıdır. Dövlət vəsaitidir. Yəni, bu artıq açıqlanmalıdır və bu hansı bank nə qədər aldığı ilə bağlı məlumatlar verilməlidir, mən düşünürəm ki. Və bu baxımdan bu şəffaflıq, bu sahədə problemlər var və biz də bu barədə çox əziyyət çəkirik. Bu bizim araşdırma... Yəni, siz deyəndə araşdırmaçılar... Bəli, araşdırmaçılar, vətəndaş cəmiyyəti araşdırmaçılar, beyin mərkəzləri çox əziyyət çəkir. Çünki bazara real qiymət vermək üçün, prosesi düzgün qiymətləndirmək üçün, bankların rolunu, hansı bankın hansı təsirə malik olduğunu qiymətləndirməkdə biz əziyyət çəkirik. Çünki bu məlumatlar və yaxud da digər məlumatlar lazım olur. Onları biz tapmaqda çox çətinliklə üzləşirik. Mən demək, statistikaya baxdım, Mərkəzi Bankın siz düzgün qeyd elədiniz ki, son statistik rəqəmlər bu ilin aprel ayında aid aşkarlanıb. Və buradan demək, çox maraqlı bir məsələ nə ilə əlaqəlidir? Bizim bankların xalis xarici aktivləri. Son neçə ildə bunlar həmişə mənfi idi. Mənfi olub, bəli. İndi banklar biz deyirik ki, ağır vəziyyətdədir, amma məcmu xalis xarici aktivlər Azərbaycanda bu apreldə 2 milyard, müsbət 2 milyarda çatıb. Nə ilə bunu izah eləmək var? Mən düşünürəm ki, bunun əsas səbəbi, nəzər alsaq ki, xarici aktivlər ümumiyyətlə, məcmu xarici aktivlərlə öhdəliklərin fərqidir. Bunun əsas səbəbi öhdəliklərin azalmasıdır, ən əsas səbəbi. Yəni, təsadüfi deyil ki, təsəvvür edin ki, aprel ayında təkcə xarici öhdəlik 700 milyon azalıbdır. 700 milyon manat, yəni kifayət qədər böyük bir rəqəmdir. Bunun əsas səbəbi budur. Bir də təbii ki, bəzi banklar var ki, yəni banklar
Yani burada çok məhdud banklardır, çok az banklardır. Yani ki, bak bir siz dediğiniz məhdud banklar. Belə çıxır ki, bir de Azərbaycan bankı olan bir neçə komersiya bankının məcmu xarici aktivləri bugün xarici aktivləri. Yəni xaricdə olan, xaricdə yerləşdirilən 8 milyard yarımdan çoxdur. Elədir? Biz də deyirik bank sektorunda vəziyyət yaman pisdir. Bu nə məsələdir? Bu əlbəttə bu rəqəmin belə şişməsində devalvasiyanın rolu var. Nəzərə alaq ki, bir il bundan əvvəl burada rəqəm yoxsa bəzi bankların vəziyyəti çox yaxşıdır. Əksəriyyətinki isə bəli. Yox, əslində devalvasiyadan bütün banklar zərər alıbdır. Amma kimisi öldürücü zərər alıb, kimisi çox cüzi zərər alıb. Yəni bəzi banklar var ki, bunlar qısa müddətdə problem həll etdilər. Yəni bizdə az konsentrasiya belə götürəndə bizdə bir 50%-dən bir qədər yüksəkdir. Yəni 5 bankın bazar payı 50%-dən yüksəkdir. Onun da biri Dövlət Bankıdır ki, ümumən bəli, 3-də 1-i, bazarın 3-də 1-i düşür Beynəlxalq Bankın payına. Sistem əhəmiyyətli bankdır. Və Beynəlxalq Bankın da xaricdə, məsəl üçün Rusiyada törəmə belə deyək, bankı var. Başqa banklar var ki, onların nümayəndələri var. Yəni, bunlar iri banklardır. İri banklardır. İlk 5-liyə, ilk 5-liyə düşən banklardır ki... Hansılardır bu? İlk 5-liyə düşən banklar, məsələn, tamaşaçılarımız üçün, yəni, izləyicilərimiz üçün maraqlıdır. Yəni, bu illər üzrə dəyişsə də bəzi banklar var ki, daşlaşmış şəkildə orada olur. Məsəl üçün, banklar hansılardır? Beynəlxalq Bankdır, Kapital Bankdır, Xalq Bankdır, bundan başqa Access Bankdır. Yəni, əsas banklar bunlardır və bu banklar təbii ki, böyük Paşa Bankdır. Bu banklar böyük paya malikdir və bayaq qeyd etdim ki, 5 bank 55-60% paya malikdir. Yəni, bu illər üzrə dəyişsə də, yəni, bunların təbii ki, xarici şirkətlər, xarici ölkələrdə ya filialı və ya nümayəndəliyi və yaxud da ki, törəmə şirkətləri, yəni törəmə məsələləri var. Yəni, bu, burada həm də devalvasiya məsələsi var qeyd etdiyimiz kimi, çünki nəzərə alsaq ki, Mərkəzi Bank manat ifadəsində verir və devalvasiyaya görə ən azı bu aktivlər 2 dəfə artıbdır. Yəni 8 milyarddan çoxdur, halbuki 1 il qabaq 4 milyarddan bir qədər çox idi. Amma ötəkləri, bankların ötəkləri sürətlə azalır. Banklar sürətlə xarici ötəklərindən imtina etməyə başlayır. Bu da çox yəni arzu olunmur. İmtina etməyə, yoxsa onları qaytarır, sürətlə qaytarır ya kimi imkanı var vaxtın əvvəl qaytarır. Kimi belə deyək ki, vaxtında qaytarır. İndi restrukturizasiya edənlər də var. Bəziləri var çalışır müddəti uzatsın, çünki qaytarmaqla bağlı problemlər var. Və bu xarici ötəklərin sürətli qaytarılması nəticəsidir ki, bugün manata təzyiq artır. Manata təzyiq artır. Çünki məsəl üçün ötən həftə valyuta hərazında belə bir hadisə baş verdi. 50 milyon satışa çıxarıldı, hamısı satıldı və məlum oldu ki, tələb bir 10 dəfə çoxdur. Təxminən 500 milyona yaxın tələb var. Bunun da əsas səbəbi sırf bir bankın xarici borcu qaytarmaqdan bağlı dollara ehtiyacın olması idi. Yəni, bu sürətli qaytarılma ona gətirib çıxarır ki, bazarda olan dollara tələbat artır. Bu da manatı təzyiq altında saxlayır. Banklar görəsən gene davam edirmi xaricdən kredit? Xarici banklardan kredit cəlb etmək? Bu proses gedir, amma çox zəif gedir. Nəyə görə? Bunun birinci səbəbi odur ki, bizim bankların kredit reytingi pisləşir. Getdikcə pisləşib. Hətta bu yaxında bir bank kredit reytingi yüksək riskli default səviyyəsində düşdü, SSC, yəni Fitch reyting agentliyi tərəfindən. Hətta həmin bank reytingi geri çağırdı, yəni artıq reytingdən çıxdı. Çünki vəziyyət daha da pisləşirdi. Bəzi banklar var ki, ümumiyyətlə onlar reytingi pisləşir. Yəni bizdə bankların demək olar ki, hamısı spekulyativ kateqoriyaya daxildir. Yəni buna, belə deyək, beynəlxalq termində bu, o belə deyək, pis olan bir zibil reytingi deyirlər. Musırlı ruslar bəli. O reytinglər bizim bankların demək ki, hamısı. Bu da onların kredit cəlb etməsini çətinləşdirir, daha baha kredit götürməyə, yəni sövq edir. Bizim reytingin də pisləşməsi ona gətirib çıxarır ki, xarici banklar artıq kredit ayırmaqda bir o qədər də maraqlı deyil və yaxud da ki, ağır şərtlərlə kredit verirlər. Ona görə indi çox zəifdir və biz təsadüfi deyirik ki, bir ay ərzində 700 milyon
manat azalıb bir ay ərzində. Bu proses sürətlə davam edir. Yəni prinsipcə bu da yaxşı göstəricidir. Banklar demək imkanları var ki, bu öhdəlikləri yerinə yetirirlər, borcları qaytarırlar. Bunun borcları qaytarmaq, təbii ki, borcların qaytarılması yaxşı haldır, amma ona görə qaytara bilirlər ki, bankların əlində böyük həcmdə dollar vəsaiti var, yəni əhalidən yığdıqları dollar. Həmin dolları, dollar vasitəsilə xarici öhdəlikləri qaytarırlar. Amma indi problem nədir? Problem odur ki, əmanətləri də qaytarmaq lazımdır. Bunu qaytara biləcəklərmi banklar? Bu növbəti aylarda mən düşünürəm ki, bizim bankların qarşısında əmanətləri qaytarmaq, yəni faizləri sizdir. Bəli, bəli, əmanət və faizlər və təsadüfi deyil ki, artıq bir sıra banklarda bu gün əmanətlərin qaytarılmasına bağlı problem yaranır. Yəni həmin banklar ya hissə qaytarır əmanətləri, ya da müəyyən bir möhlət götürməklə prosesi uzadırlar. Ona görə bu bankların sürətlə xarici öhdəliklər qaytarması narahatçılığı özünü onda göstərir ki, əmanətlərin qaytarılmasına bağlı gələcəkdə çox böyük problemlər ortaya çıxa bilər. Çünki kredit verməkdə banklar çox əziyyət çəkir və kredit verə bilmədiklərinə görə də və yaxud da verdikləri krediti faizlərini və əsas məbləği geri ala bilməkdə çətinlik çəkdiklərinə görə bugün mən düşünürəm ki, növbəti aylarda və yaxud da ki, qış aylarına doğru bank sektorunun əsas problemlərindən biri də əmanət bazarı olacaq. Əmanət bazarı? Bəli, əmanətlərin bağlı. Nəyi nəzərdə tutursunuz? Yəni, əmanətlərin qaytarılmasına bağlı, bəli, problemlər. Yəni, burada təkcə qaytarmaq məsələsi. Ümumiyyətlə, indi problemli borçlar nə qədər artıb? 1.3 milyarddan çoxdur, 1.4 milyarda yaxındır, 7.4%-dir kredit qoyuluşunda payı. Yəni, belə deyək də, iqtisadi yönəldilən hər 100 manatın 7 manat 40 qəpiyi bugün geri qayıtmır. Təbii ki, bu rəsmi bir göstəricidir. Hətta bu rəsmi göstərici 11 illik rekorddur. Yəni, sonuncu dəfə 2005-ci ilin may ayında 9.6% olubdur və ondan sonra kəskin düşüb aşağı. Yəni 11 illik bir maksimal bir həddə qalxıbdır. Bu təbii ki narahatçılıq doğan məqam. Amma reallıqda bizdə yəni bizim özümüzün müstəqil qiymətləndirmələrimiz, sonra beynəlxalq reyting agentlikləri var ki, onların hesabatlarına da biz istinad edirik. Onlar vurğulayırlar ki, Azərbaycanda hardası 20% civarındadır problemli kreditlər. Və elə banklar var ki, onlarda hətta 40-50-60% problemli kreditlər var. Və məhz həmin banklardır ki, onların kapitalı, yəni aktivləri pisləşibdir, kapitalı artıq normativə uyğun gəlmir və onlar bugün bağlanmaq təhlükəsindədir. Sadəcə olaraq Mərkəzi Bank, Palata müəyyən dəstək verir, amma belə deyək də, həmin banklar reanimasiyadadır bugün, faktiki olaraq süni nəfəslik verilir. İndi nə qədər tab gətirəcəklər, onu artıq zaman göstərəcək. Yəqin ki, izləyicilərimizi xarici valyutada götürülmüş kreditlərin qaytarılması məsələsi də narahat eləyir. Artıq neçə ay keçib ki, kifayət qədər yüksək səviyyələrdə bəyan edilmişdi ki, nəsə hazırlanır qərar. Son məlumatlar bu sahədə nədən ibarət? Son məlumatlar əslində ondan bağlıdır ki, Mərkəzi Bank, yəni hökumətin təmsilçisi kimi, bununla bağlı əvvəl dedilər ki, bununla bağlı güzəşt olacaq, kreditləri qaytarmaqdan bağlı kompensasiya olacaq, müəyyən rəqəmlər səsləndi 10 minə qədər, sonra 5 minə qədər, sonradan bu məsələ gündəmdən çıxdı və bildirildi ki, həm Maliyyə Naziri, həm Mərkəzi Bank bildirdi ki, gündəmdə deyil, yəni banklarla əhali dil tapmalıdır. Düzdür, sonradan palata rəhbəri banklarla əhali dil tapmalıdır. Bu mənə elə gəlir ki, necə deyim, belə ədalətli sayıla bilən yanaşma deyil axı. Bu insanların, sadə insanların xarici valyutada götürdükləri kreditlər üzrə əlavə borclar ki yaranıb, elədim. Bu axı kimin fəaliyyəti nəticəsində olubdur? Devalvasiya kimin idi? Banklar ki devalvasiya eləmədi, düzdür mü? Bəli. Devalvasiyanı həyata keçirən hökumətdir. Bax, niyə bu məsələ uzanır? Bu insanlar axı yazıqdır. İndi biri var ki, kimsə valyutada kredit götürüb və hər ay öyrəşmişdi ki, 200 manat aparıb o krediti bağlamaq üçün ödəyir hər ayda. İşin də olunur. İşi də var, hə.
maaşı da ona imkan verir. İndi bu 200 olup 400. Bu da kalır belə insan. Niyə uzanır bu məsələ? Heç qətiyyən aydın da deyil. Ədalət baxımından da başa düşülən deyil. Nəzarət palatası da nəsə bu barədə bir fikir səsləndirdi. Dedilər ki, yəni prinsipcə etmək olar, amma nəzarət məsələ. Palatasının səlahiyyətində deyil bu məsələ. Bu daha çox təbii ki Mərkəzi Bankın səlahiyyətindədir. Yəni hökumət qərar verməlidir. Maliyyə Nazirliyi və Mərkəzi Bank. Yəni bu üç qurum bu məsələdən qərar verməlidir. Reallı ondan ibarətdir ki, bu qərar nəticəsində yəni iki dəfə devalvasiya baş verib. Bu devalvasiyada nə bankların günahı yoxdur, nə əhalinin. Bu qərar hökumət tərəfindən verilib və məqsəd də büdcə öhdəliklərini icra etmək olur. Yəni məhz büdcədə defisit olsa da, bu devalvasiya hesabına büdcənin kəsiri minimal həddə endirilibdir. Yəni burada artıq hökumətin qazancı olubdur. Amma bu qərar nəticəsində əhalinin, yəni sırf əhalinin deyiləm, mən hələ sahibkarları kənara qoyuram, istehlak kreditləri götürən əhalinin, müştərilərin xərcləri 2 devalvasiya nəticəsində olaraq 1.7 milyard artıbdır. Yəni 1.7 milyard əhali əlavə pul ödəməlidir. Bu rəqəm çox böyük rəqəmdir. Bununla bağlı təbii ki, Milli Məclisdə yəni elan edildi ki, deputat qrupu təkliflər verib, ayrı-ayrı qurumlar tərəfindən təkliflər verilib. Yəni biz tərəfdən də müəyyən bir təkliflər oldu. Yəni hər bir halda yəni bizim əsas yanaşmalar buna ibarətdir ki, burada üç tərəf iştirak etməlidir. Bir tərəfdə banklar, digər tərəfdən əhali, üçüncü tərəf Mərkəzi Bank və hökumət. Bu məsuliyyət üç yerə bölünməlidir. Yəni bunu biz təklif etmirik ki, bunu ataq ancaq hökumətin üstünə və yaxud da ki, bankların üstünə. Bunu üç tərəf yəni öz aralarında təxminən... Əhalinin nə günahı var? Bunun üzərinə bir zərərin bir... Yəni bizim müəyyən bir... Əhalinin nə günahı? Mən razıyam o fikirdən, əhalinin heç bir günahı yoxdur. Bizim bir müəyyən bir, belə deyək, müşahidələr, müəyyən bir araşdırmalar oldu. Araşdırma nəticəsi buna gətirib çıxartdı ki, 78 qəpik olanda bir dollar götürülən kreditləri həmin şəxslər 1 manat 5 qəpikdən ödəməyə hazırdır. Yəni bizim könüllü. Bəli, bizim sorğumuz oldu mini, insanların söhbətlərimiz bir mənalı olaraq hamısı dedi ki, biz 1.05 ödəməyəsin. Biri var ki. Bəli, məcburiyyət qarşısında. Yəni biz onu əsas götürürük. Biz onu əsas götürürük. Biz məsələn təklif elədik ki, 78 qəpikdən götürülən kreditlər yəni dollar 78 qəpik olanda. Bunun 1 manat 5 qəpik əhali ödəsin, 1 manat 5 qəpiyin üzərinə 25 qəpik dövlətin üzərinə gəlsin, olsun 1 manat 30 qəpik. Yerdə qalan hissə... Bax, siz dediniz cəmisi belə problemli vəsaitin həcmi, 1.4 milyarddır da, elədir? Bu rəsmidir, amma əslində daha çoxdur. 1.4 milyard, elədir? Nəzərə alsaq ki, məsuliyyət, yəni bilirik də, indi hardan yaranıb. Əhalinin heç bir günahı yoxdur. Bilərdim. Olmaz mı ki, bax, dövlət, yəni hökumət bu borçları götürsün üzərinə. Mən deyim ki, biz kasıb dövlətik, buna imkanımız yoxdur, bu belə deyil. Bilərdim, sanırım. Vəsait var axı. Mən sizdən razıyam. Neft fondunda var və bu ağır günlərdə o vəsait ora nə üçün toplanırdı? Ki, belə ağır günlərdə o fonddan biz istifadə edək də. Yoxsa... Mən yəni fikirlə sizin razıyam. Bunu dövlət daxili borclanmaya getməklə, hələ tutaq ki, qoyuram mən neft fondunun vəsaitlərini kənara. Daxili borclanmaya getməklə, məsəl üçün, buna gedə bilər dövlət büdcəsi. Amma əgər hökumət beynəlxalq bank xilas eləmək üçün 3 milyard ayırıb, indi ümumilikdə 6 milyarda yaxın vəsaitdən söhbət gedir, aktivlərinin xilas edilməsindən. Əgər 6 milyarda qədər vəsait ödəməyə hazırdırsa, bunun 3 milyardın birbaşa daxili borclanma hesabını həyata keçirirsə, nəyə görə bunun 1.5-1.6 milyardını vətəndaşlara güzəşdə getməsin? Öz də çox asandır. Həm banklarda demək vəziyyət yüngülləşər, elədir mi? Bəli, bəli. Əgər bu borclar dövlət tərəfindən alınarsa və idarə edilərsə. Düzdür mü? Bəli. Həm də ki, o zərər çəkmiş əhali az olmayan qismi rahatlaşar. Təsəvvür eləyək, da indi insanlardır. Bunlar hər gün
o borcu necə deyim, həyəcanlı keçirirlər. Biz ona görə də bu təklifi daim hökumətə bildiririk, mətbuatda da səsləndiririk ki, bununla bağlı hökumət dəstək verməlidir. Və bu dəstəyi ona görə yox ki, təkcə əhali buradan faydalanır. Biz həm də ona görə bunu təklif edirik ki, bundan banklar da qazanır. Yəni, həm əhalin problemi həll olunur, həm bankların, həm də ümumilikdə ölkə iqtisadiyyatı bundan qazanır. Hətta o beynəlxalq bank hansı ki 6 milyarddır, mən başa düşünürəm, onun çox böyük bir hissəsi korporativdir. Biznes kreditləri. Amma onun müəyyən bir hissəsi də yenə də o istehlak kreditləridir. Heç olmasa o həmin vəsaitin bir hissəsi onun hesabına həll edilə bilər. Bu baxımdan mən düşünürəm ki, hökumət bu məsələdə mən düşünürəm ki, gündəmdən çıxartmalı deyil bu məsələni. Uzatmalı da deyil. Uzatmalı da deyil. Düzdür, banklar müəyyən bir kompromisə gedib, güzəşdə gedib bu restrukturizasiya edirlər. Yəni kredit vaxtını uzadırlar. Yəni aylıq ödəniş tutaq ki 200 manat idisə, yəni aylıq ödəniş 200 manatdır, amma müddət uzanır. Bu da deməkdir ki, faiz artır. Yəni onu o vəsait vətəndaşın belə deyək də vətəndaşın üzərindən çıxmalıdır. Vətəndaş onu ödəməlidir əvvəl axırı. Yəni burada vətəndaşın qazancı zamandır. Ayrı bir heç bir qazancı yoxdur. Yəni bankları xilas eləmək üçün nəzərə alsaq ki Mərkəzi Bank həm də banklara daxili resurslar hesabından, yəni kreditlər hesabından banklara dəstək verir. Yəni bu dəstəyi verincək yox lazımdır vermək, amma bu bankların düşdüyü böhrandan çıxartmaq üçün əgər belə bir kredit verirsə, yaxşı olardı. Bax, dediyimiz kimi, həmin o 1.7 milyard təxmini bizim hesablamalarımıza görə o artımı qarşılasın. Bəlkə də o banklara heç o həmin vəsait ya lazım olmaz və yaxud da ki, həmin vəsaitdən az bir hissəsi, yəni kifayət edir. Yəni bu baxımdan biz həmişə yanaşırıq ki, bank sektorunun bugün çox çətin durumdadır və bunun neqativ təsirləri hələ də qalacaqdır. Yenə də biz deyirik ki, bank sektoru çətin durumdadır. Bundan da başladıq söhbəti. Amma bu statistik rəqəmlər şəxsən məndə belə təəssürat yaranır ki, bəzi bankların vəziyyəti heç də pis deyil, çox yaxşıdır, az sayda olan bankların, amma böyük sayda olan kommersiya banklarının vəziyyəti doğrudan da ağırlaşır. Çünki bax, xarici aktivləri nəzərdən keçirsək, yəni xarici aktivlərə dair şəffaf informasiya olarsa ki, hansı banklardır, bu depozitləri deyək ki, satan, Mərkəzi Bank tərəfindən alınan bu hansı banklardır. Bir sıra digər məlumatlar açıqlanarsa, biz çox açıq aydın görəcəyik ki, kimin vəziyyəti yaxşılaşır, kiminki isə pisləşir. Mən yəni razıyam. Ümumiyyən götürəndə bir neçə bank var ki, hətta 2015-ci mali ilini müsbət nəticələrlə əldə edir. Yəni gəlirlər əldə edirdi. Yəni o banklardır ki, onların büdcə vəsaitlərinin çıxışı çoxdur. O banklarda. Amma bunlar çox az bankdır. 4-5 bank var ki, bunlar bəlkə buradan bir fayda görür. Amma yerdə qalan bütün banklar bugün çox ağır durumdadır. Mən yenə deyirəm, bəzi banklar var ki, onlar hətta reanimasiyadadır, vəziyyəti ağırdır. Əgər dəstək olmasa, mən düşünürəm ki, bank sektoru çox çətin bir, arzu olunmaz bir nəticə gözləyir bizi qarşıda. Sanırım, mənim vaxtımız sona çatdı. Təəssüf edirəm. Çünki maraqlı mövzudur. Özdə xeyli sual da mən verməyə hazıram sizə, amma təəssüf olsun. Növbəti verilişlərdə. Özü də düşünürəm ki, növbəti verilişlərdən bəlkə elə birincisi, biz bugün bankların vəziyyətini araşdırdıq biraz. Tam araşdıra bilmədik vaxt baxımından. Əhalinin o kreditlərlə əlaqədar bəzi problemləri nəzərdən keçirdik. Amma sahibkar bank münasibətlərində situasiya necədir? Bax, bunu da biz bir müzakirə etsək, pis olmazdı. Mən də sizə xahiş etmək istəyirəm ki, bizim gələn söhbətimizə gəlin bu mövzunu seçək. Çünki əhalini biz həmişə danışırıq. Xarici valyutada kredit alıb bugün ağır vəziyyət. Bu axı kiçik sahibkarlar da var bunların arasında. Elədir mi? Ümumiyyətlə bunlar haqqında kim? Bəli. Heç bir söz deyil. Orta müəssisələr var xarici valyutada kredit alıb, nə qədər ucuzublar. Yəni, onların zərəri daha çoxdur. Onların zərəri daha çoxdur. Başqa məsələlər var. Baxırsan, deyək ki, bizim pul aqregatlarına. Dövlətin borcu, daxili borcu artıq 12 milyarda yaxınlaşıb. Artır, bəli. Artmaqda davam edir. Yəni, bütün bu məsələlər hamısı təbii ki, narahat edicidir. Mən sizə təşəkkürümüzü bildirirəm və ümid edirəm ki, növbəti söhbəti biz məhz sahibkarlıqla əlaqəli
apara biləcəyik. Hörmətli izləyicilər, bu qədər. Yeni görüşlərə qədər sağ olun.